bu məsələdə qardaşımın günahı varsa da, mən orada xahiş edəcəm ki, heç kim öldürməsin, onun başına cülləni özüm atıb gələcəm. Mən vaxtları fikirləşirdim ki, bir gün gələcək, mən çəkdiyim bu əziyyəti Cənab Ali Başkomandana, burada insanların nələr yaşadığını bütün Azərbaycan xalqı biləcək. Bu məsələ Qarabağ problemindən sonra Azərbaycan xalqının qəlbində qara yarağı kimi qalmış bir məsələdir. Qarabağdan sonra həll olması ikinci bir problemdir. Qardaşımı aparıb 4 gün müddətində dayanmadan işgəncə verib. Çünki onların əlində demək olar ki, hər gün adam ölübdür, mən eşitdiyimə görə. Hə, çünki bizdə olan məlumata görə onların da ölüm faktı olub və onların da başçısı Cəfər Seyidov. Qardaşı qardaşa qırdırdılar. Vallahi bəli, qardaşı qardaşa qırdırdılar bu məsələdə. Bir qurtum su içmədən, bir qismət çörək yemədən 4 gün bu insan ağır işgəncələrə məruz qalaraq bir ordudan, bir korpusdan 1000-2000 nəfər şəxsi heyət burada ölürsə, işgəncə görürsə, vətən xaini mövzusuna görə, vətən xaini prosesinə görə, onun korpus komandiri Kurulkada niyə san var çay içir şeydir? Adamın dişini çəkiblər, dırnağını çəkiblər. Onun bədəni, qurban məlum, oradan çıxanda mən ona bədən baxışı kesirdim. Zırıq-zırıq idi. Top bəlkə 30 yerindən deşib çıxmış.